Salam əziz dostlar, biz deməli Ağdamın ən gözəl böyük bir mağazası var. Baba Market. Mağaza yox, yəni marketdir, supermarket şəbəkəsidir. İndi biz bir tortumuz hazırdır, digər tort almaqdan ötürü tapşırıblar ki, krem şantel. Salam əleyküm. Necəsiz? Sağ olun, təşəkkür edirəm. Krem şantel deyiblər, harada var krem şantel? Dedilər ki, bu hissədədir. Handa? Var, ağ olan hansıdır? Ağ olandan verin. Aha. İndi siz də bizimlə gəlin. Biz Baba Marketdə, bizim işlədiyimiz yer bura yaxındır deyə məhz burada neynirik? Baba Marketdə biz tortumuzu qoymuşuq bura. Ona görə də indi həmin tortu çəkmək lazımdır. Baxın, ilkin olaraq buradan görəcəksiniz. Biz birazdan bunu aparacaq evə. Açın bunu bir dənə zəhmət olmasa açın baxın. Doğrudan da baxın əziz dostlar. Necə gözəl tortdur. Birazdan evdə olacaq, davamı isə evdən çəkəcəm inşallah, baxarsınız. Hələlik. Sizin adınızı da bilmək olarsa əgər? Nurlan. Nurlan, kanalınızı deyirsiniz mi? Tanışsın kanalınıza. Xoşunuza gəlir mi? Çox gözəl. Oldu, çox sağ olun, daimi baxın inşallah. İnşallah daimi olsun. Təşəkkür edirəm, sağ olun. Əziz dostlar, deməli, mən indi mağazadan çıxdım, amma burada çox gözəl bizim daimi tamaşaçılarımızdan biri var. Özü də kameraya sözünü demək istəyir, məhz ona görə də onun da fikrini alacaq. Həm mənim saç ustamdır, demək olar ki, mən saçımı ancaq bu insana etibar edirəm, əziz dostlar. Elə isə gəlin, Nemət müəllimi də salamlayaq. Xoş gəldiniz, Nemət bəy. Salam əleyküm, təbrik edirəm, Orxan qardaş. Sizin... 2 yaşınızı təbrik edirəm. Çox sağ olun. 2 yaşınızda da kanalımızın 2 yaşının tamam olması münasibətilə təbrik edirəm. Bəli. Uğurlar arzuyuram sizə. Gözəl-gözəl söhbətlər. Amma arzu, əsas nədir? Əsas 100 min abunəmiz olub bu gün. Hə, bəli, təbrik edirəm. Böyük rəqəmdir. Əlbəttə, çox böyük rəqəmdir. Yəni başa düşən insanlar üçün bu çox böyük. Əla, bəyənilsin, çox gözəl. Sağ olun. Təşəkkürlər. Dinləyicilərə də təşəkkürümü bildirirəm. Sağ olun. Təbrik edirəm. Sağ olun. Təşəkkürlər. Salam əziz dostlar, mən YouTuber Orxan Şirinli. Gördüyünüz kimi kanalımız artıq 99.999 zərkanlı bir rəqəmdə cəmləşib. Çoxdan da gözlədiyimiz o 100 minə çatırıq yavaş-yavaş. İnşallah tezliklə bu anı gerçəkləşəcək. Biz də çox sevinəcəyik. Bəli, inşallah bugün bizə də nəsib olar Allahın izni ilə. Hər kəsin arzusudur məhz bugün, əziz dostlar. Hər kəs yaşasın bu günü. Biz də səbirsizliklə gözləyirik. Aha, artıq 100 mini qeyd edirik, əziz dostlar. Təşəkkür edirəm bütün hər kəsə, bizi sevən, sevməyən hər kəsə Allah razı olsun deyirəm. Çox qürur verici anlardır, özüm də doğrudan da çox sevinirəm. Bilirəm ki, mənimlə bərabər minlərlə insan, məni sevən insanlar sevinir. Təşəkkür edirəm hər birinizdən, Allah razı olsun ki, bax, bu sevinci, bu həyəcanı bizə yaşatdınız. Allah bütün bu 100 min abunənin deməli, həsrətində olanlara bu gözəl anı yaşasın inşallah. Salam əziz dostlar, hər birinizi salamlayıram. Bilmirəm, indi nə vaxt izləyirsiniz. Hər vaxtınız xeyir olsun. Axşam izləyirsinizsə, axşamınız xeyir olsun. Necə deyirlər, çox maraqlı bir gün keçib. Bugün bizim üçün çox gözlənilməz bir gün olubdur. Necə deyirlər, əziz dostlar, bugünün əhəmiyyəti çox böyükdür mənim üçün. Çünki 2 il çalışdığım Show TV kanalı 100 min abunəni keçibdir. Buna görə də bu gözəl parti təşkil edilibdir. Təşəkkürümü bildirirəm məni sevən, məni istəyən, canlı yayınlarımda daimi iştirak edən milyonlarla, yüzlərlə, minlərlə insanlar, on minlərlə insanlar daimi bizi izləyirlər. Nəzərinizə çatdırım ki, Show TV kanalını artıq 46 milyondan artıq deməli, tamaşaçı izləyibdir. İndiyənə qədər bu 2 il ərzində 100 min sadəcə daimi abunəçidir. Təşəkkür edirəm hər birinizə, minnətdaram. Necə deyərlər, bax bu günün şərəfinə operatorumu çəksin, çox gözəl bir tort ərsəyə gəlibdir. Bax, indi bizim bu show sözü nə deməkdir? Çoxdandır hər kəs deməli, fikirləşir ki, bu Show TV nə deməkdir? Türkiyənin Show TV-sindən mi götürülüb? Xeyr,
Show TV mənim adımın baş hərfləridir. Artıq bir markaya çevrilibdir. Şirinli Orxan TV deməkdir, dostlar. Baxın, indi çox gözəl bəzədilibdir bu otağım. Çox təşəkkür edirəm, minnətdaram. Allah razı olsun hər birinizdən. Bu əməyi keçən insanlar bu tortu da ərsəyə gətiribdir, necə deyərlər. Baxın, çox gözəl deməli, Ağdamın Gül Şirniyyat evinin ərsəyə gətirdiyi deməli tortdur. Allah razı olsun, əməyi keçən hər kəsə dərin təşəkkürümü bildirirəm. İndi doğrudan da bax, mən bu kreslonu da deməli es keçə bilmərəm, çünki bu kreslo bizə Almaniyadan hədiyə göndərilibdir. Daimi tamaşaçım, deməli əziz dostum Ayşə xanım tərəfindən hədiyə olunubdur. Təşəkkür edirəm. Və bir çox hədiyələr olub bu gün ərzində. Onu mən deməli ayrı vaxt bir mövzu əsasında çəkiliş edib sizə yayımlayacağım. İndi mənim atam və daim yanımdadır. İndi onları dəvət eləmək istəyirəm bura. Onlar da öz ürək sözlərini bildirəcəklər. Bir axsaqqal kimi öz fikirlərini bildirəcəklər siz tamaşaçıları. İndi isə onları gəlin bura dəvət edək. Deməli, əziz dayım, mənim canım ciyərim Akif Azadovu dəvət edirəm və atam deməli Ələkbər Şirinovu dəvət edirəm bura. Təbrik edirik. Hoş gəlmisiniz. Təbrik edirik. Çox sağ olun. Təbrik edirəm. Sağ olun. Arzu edirəm ki, ən böyük, böyük kanallarda, böyük dövlətlərdə ən sevimli adını, xoş günlərini, atanla, valideynlərindən, arzularla, gələcək ailəmlə, gələcək sevdiyin qızla böyük-böyük, belə daha da böyük uğurlar inşallah. Allah kömək olsun. Siz yanımızdasınızsa, mən hər zaman uğurlar qazanacağım təbii ki. İnsanın həyatda ən böyük məqsədi uğurlara doğru adımlamaqdır. Biz də artıq bu 100 min YouTube-da ilk bar diyor var. Bu 100 min tamaşaçını biz topladıq və bu deməkdir ki, kanalımız təsdiqlənəcək. Dünya səviyyəli bir kanala çevriləcək. Bu yöndə çox güclü işlər aparırım, layihələrim var. Artıq gələn ayın sonundan mənim dünya səyahətim başlayır. İnşallah tamaşaçılarıma, 100 min tamaşaçılarıma mən dünyadan, deməli Almaniyadan, Fransadan, İtaliyadan, Hollandiyadan və okeanın o tayından Amerikadan səslənəcəm, əziz dostlar. Məni Amerikada da gözləyin, İtaliyada da gözləyin, Fransada da gözləyin. İnşallah Parisdən sizi salamlayacağım. İnşallah Hollandiyadan sizi salamlayacağım. Almaniyanın Berlin, Hamburg şəhərinə, Münster şəhərinə sizi salamlayacağım. Çox böyük bir layihədir. Bu layihəni biz deməli oradakı daimi tamaşaçımız tərəfindən ərsəyə gələn bir layihədir. İnşallah bunu da həyata keçirəcəyik. Təbii ki, siz axsaqqalarımız yanımızdasınızsa, biz bu layihələrin hər birisini arxada durmuşuq. Bəli. Hər zaman da bu dayı kimi sənin axıqlayam, dayaqlarımızla əsir eləməyəcək. Çox sağ ol. İnşallah. 100 min. 100 min. Arzu edərdim ki, Orxan. Fanatlarım da çox sağ olun. Nə qədər böyük əldə eləmişsən, sən arzu edir ki, gələcəyin çəkilişini dayınla bərabər, valideynlərlə bərabər, öz Qarabağımızda. İnşallah, inşallah. İlk azad kameraya alması sənə nəzib olur. İnşallah, inşallah. Burada təbrik edirəm bir daha da. Çox sağ ol. Çox böyük böyük arzularımız var. Allah razı olsun, təşəkkür edirəm sizə də. Bəli, əziz dostlar, doğrudan da axsaqqal olan yerdə hər işi bacarmaq mümkündür, necə deyərlər. Bax, indi biz sizinlə canlı yayıma başlayacağız. İlk dəfə olaraq biz bu verilişdə canlı yayımın necə başlayır, onu göstərəcəyik sizə. Elə isə başladıq, əziz dostlar. Thank you.
dostlar, indi görün canlı yayında deməli bizi rahat görürsünüz və canlı yayın öncəsi bu sistem necə qurulur. Ondan ötürü biz götürük kameramızı. İlkin öncə kameramızı quraşdırırıq. Dostlar, baxın bu kamera bura quraşacaq. Daha sonra biz deməli ekrə ki arxa fon səsi verir ya. Həmin o arxa fon səsi bu balaca dinamikləri seçmişik ki daha çox səs efirə getməsin. Bax, o da burada olacaq. Bəli, əziz dostlar, indi bunu quraşdıracağıq. Daha sonra bizdə işıqlandırma ən önəmli, məni daha gözəl göstərən bax bu işıqlandırma vasitəsi olacaq ki, hansı ki bu bizim işimizə çox yarayır, həddən artıq. Baxın. İşıqlandırma vasitəmiz də artıq hazırdır. Düz üzümüzə vuracaq. Buradan isə biz kameranı qoşacağıq. Kameranı da bura qoşuruq, əziz dostlar, baxın. Bu burada. Daha sonra. İndi mən tortu keçirəcəyəm bu tərəfə, çünki dinamiklər mənim solumda olmalıdır, əziz dostlar. Çünki mən onu canlı yayın vasitəsilə əlimlə idarə edə bilim. Niyə? Çünki bəzən siz tamaşaçılar bizdən soruşursunuz ki, ay Orxan, fon musiqisinin səsin azaldı. Bax, bunu da bura taxdı. İndi kameraman oradan gəlsin buraya. Baxın, əziz dostlar, indi mən tortumu da çöndərim ki, canlı yayında mənə tez əlimə çatsın, əziz dostlar, baxın. İndi buradan biz qoşuruq fon musiqisini. Bunu hazır qoyuruq. İlk öncə biz hazır qoyuruq fon musiqisini. Buradan isə mən, baxın, bax, burada işarə var, buradan kod verib alma yeri var. Bəli, əziz dostlar, indi bir canlı yayın sistemini qoşuruq. OBS proqramına bizim, deməli, qoşulduq artıq. Buradan səs tənzimləmələrini edirik. Deməli, kameraman yaxınlaşsın, buradan daha yaxın göstərsin. Burada biz səs tənzimləmə edirik. Bu bizim səsdir, bu da musiqinin səsini. Baxın, az qoymuşam burada. Buradan isə bunu başlanda tamamilə canlı yayıma keçmiş oluruq. İndi biz, əziz dostlar, biz indi kameranı da sonda düzəldəcəyik. Bax, bu çəkilişdən sonra başlayacaq efirə. Mən efirə başlayanda deyirəm ki, bax, belə başlayın. Misal üçün biz başladıq efirə. Nə deyirik? Salam, əziz dostlar, axşamınız xeyr olsun. Mən YouTuber Orxan Şirinli hər birinizi salamlayırıq. Çox maraqlı bir canlı yayın olacaq bizim bugünkü canlı yayımız. Çünki biz həm kanalımızın 2 yaş tam olması münasibətilə ad günümüzü qeyd edirik. Həm də baxın, 100 min abunəmizi qeyd edirik, əziz dostlar. Bəli, əziz dostlar, bax belə başlayırıq. İnşallah canlı yayından sonra, bax, çəkilişimizlə bu tortu kəsəcəyik inşallah. Elə isə biz başlayaq canlı yayıma, çünki yüzlərlə insan bizi gözləyir. Ən maraqlı görüntüləri izləyib, ölkə gündəmindən məlumatlar əldə etmək istəyirsinizsə, Orxan Şirinli TV yazıb, abunə olaraq bildiriş butonuna basmağı unutmayın.